Türkiyədə Uber şirkətinin fəaliyyəti qadağan edilib. Ölkənin 11-ci hüquq dairəsi Kassasiya Məhkəməsi bu barədə hökm verib. Online taksi xidməti göstərən İstanbul Taksi Sürücüləri Dərnəyinin iddiası əsasında baş tutan və 10 il davam edən prosesdə yekun qərar verilib. Dərnəy iddia edir ki, Türkiyənin vergi orqanlarında qeydiyyata düşməyən Uber ənənəvi taksiləri bazardan sıxışdırıb çıxarır. Kassasiya Məhkəməsi Uber'ın fəaliyyətinin qadağan edilməsinə dair aşağı instansiya məhkəməsinin qərarını dəyişdirilmə saxlayıb. Məhkəmə Uber'ın qeyri-sağlam rəqabət apardığını əsas gətirərək Türkiyədə fəaliyyətini qadağan edib. Paralel olaraq Türkiyədən Uber'ın saytına giriş bloklanıb.